Müslüman devletlerinin liderleri İstanbul'da İslam Konferansı Təşkilatının zirve görüşünde ticaret ve iqtisadi əməkdaşlıq meselelerini müzakirə ediblər. Sammitdən öncə Müslüman liderler səhər yemeği görüşü zamanı Afganistan'da vəziyyət ətrafında müzakirə aparıblar. Türkiye Prezidenti Abdullah Gül deyib ki, Afganistan'da Taliban'a karşı mübarizə məqsədiyle əlavə hərbi qüvvə göndermekle iş həll olmayacak. Bizim orada iki əsas məqsədimiz var. Birinci məqsəd Afganistan'a sülh ve sabitliyin getirilmesidir. İkinci məqsəd isə Afganistan'ın təhlükəsizliyinin Afganların özünə həvalə edilməsidir, deyə o bildirib və əlavə edib ki, biz Afganistan'da həmişəlik qala bilmərik. Birləşmiş Ştatların Afganistan'da 68 min nəfərdən ibarət əskəri qüvvəsi var. Prezident Barack Obama ABŞ ve NATO qüvvələrinin baş komandanının Taliban üsyançılarına karşı mübarizə aparmaq ve Afganistan'da 8 ildir devam eden müharibəyə son koymak için ülkeye əlavə Amerika askerlerinin gönderilmesi təklifini nəzərdən keçirir. Müslüman ülkelerin liderleri İslam Konferansı Təşkilatının sammitində karşılıklı maraq doğuran meselelerle bağlı mövqelerini bildiriblər. İran Prezidenti Mahmud Əhmədinəjad deyib ki, global iqtisadi tənəzzülün əsas səbəbi kapitalist israfçılığıdır. Son maliyyə böhranı zamanı insanlar öz iş yerlerini itirib evsiz qalmışlar. Sosial gərginlik və müflisləşmə kapitalizm səbəbilə baş verib, deyə o bildirib. Mahmud Əhmədinəjad sələm faizləri ilə verilən investisiyaları tənqid edib və deyib ki, bu sosial və maliyyə problemlərinin yaranmasına gətirib çıxarıb. İslam bankları şəriət qanunları əsasında işləyərək belə investisiyaları qadağan edir. Çıxışı zamanı Mahmud Əhmədinəjad İranın qərb ölkələri ilə nüvə fəaliyyətləri ilə bağlı mübahisəsinə toxunmayıb.